Külü, çeşdir ki, nə qədər zülmüm var mənə. Eyləmə zürəyim, şair, külü. Odlanıb yansan da vurğunam sənə. Özün yollarsan, nəhayət, külü. Qara hörüklərin qoşalaşdı mı? Saçların görəndə əqlim çaşdı mı? İnsafsız, ürəyin qara daşdı mı? Axı olmaz belə zərafat, gülüm. Mən bir aşiqəm ki, eşq həmdəmindir. Eşqisiz bu dünya kədər gəmindir. Eşqin bülbülüyə eşq əməlindir. Eşqsiz heç olar mı səadət, gülüm? Aşiqə məhəbbət olmuş haq yolum. Mən şan deyiləm ki, əliyim sönüm. Məni qorxutmayın nə gəm, nə ölüm. Yaşadır insanı məhəbbət, gülüm. İlqaram etmişəm dərk bu cahanı, sənə qurban edəm gərək bu canı. Nüsar həsrəti ilə axsa da qanı, etmərəm eşqinə xəyanı, gülüm. Sən də yetir mənə, məhəbbət, gülüm, məhəbbət, gülüm.